katıl bak. Ümit varım ki birlikte Hazreti Ali Aleyhisselam'ın süfresinde olduğumuz bu dəqiqələr və ləhsələr onun diqqətinin və lütfünün sində qərarlaşmış olsun. Allah'ın Peygamberi buyurur, mənə Hazreti Ali Aleyhisselam barəsində vəhy olub ki, o müsəlmanların ağası. O açıq, alnı ağ insanların ki, qiyamət günü Allah Taala'nın qarşısında gözlerini yere dikmeyerek, belki gülümsemekle, sevizle öz məhbublarına qovuşmağını, öz məşuqlarına qovuşmağını, öz sevdiği şəxslere qovuşmağını gözleyen üzü ağ, alın açıq insanların ağası da Hz. Ali Aleyhisselam. Ne hoşbəxtdir o şəxslər ki, özür istəyirəm, İmkan versə alındıracaq inşallah. Nə xoşbəxtdir o şəxslər ki, rəhbərliyi ilə, onun imamlığı ilə, onun yol göstərənliyi ilə həyatını gözəlləşdirmiş olsun. Əleyküm salam. Nə xoşbəxtdir o şəxslər ki, Həzrət Əli Aleyhisselam kimi bir imamları var. Buyurdu. Hazreti Ali hidayet bayrağıdır. Benim dostlarımın rehberidir. Mene itaat edenler ışık satanıdır. O benim perhiskarlara yoldaş edeyim, ona itaat edeyim. Onu ölçü ve numune götüren mene itaat edin. Ne güzeldir. Evveli sevgi ve sonu sevgiyle biten kelimeler. Ne güzeldir. Allah'ın dostlarının rehberi Hazreti Ali Aleyhisselam olmuş olsun. Hazreti Ali Aleyhisselam sevgi müəllimidir. Biz sevməkdə ondan öyrənə bilirik. Hələ bir bu kəlama bax. Məndən daha gözəl bilirsin. Buyurur, Allahım, tutaq ki, mən cəhənnəmə düşdüm. Onun məşəqqətinə dözdüm. Bəs sənin ayrılığına necə dözüm? Səndən ayrı düşməyimə necə dözüm? Əzizlərim, əzabdan danışma. Əhkir olunmaqdan danışma. Cəhənnəmə düşmək bir əhkirdir. Bundan danışma. Oradakı çəkəcəyi əzablardan danışma. Ayrılıqdan danışır. Məşuqunun ayrılığından. Bu kəlamları yalnız həqiqi bir aşıq deyə bilər. Özünü məşuq bundan həll olmuş, yox olmuş bir aşıq deyə bilər. Məşuqundan başqa heç kimi görə bilməyən bir aşıq deyə bilər. Nə gözəldir ilahi. Nə gözəldir ki, belə bir sevgi ilə tərbiyə tapıq. Allahın evində dünyaya gələn, Allahın evində də dünyaya gedən bir aşıq. İlk dini qəbul edən, Peyğəmbərin, hələ uşaqlıqdan Peyğəmbərin qucağına verib onun tərbiyəsini, ilahi tərbiyəsini görən bir aşıq. Hər bir istəyinə ləbbeyk deyən, baş üstə deyən bir aşıq. Peyğəmbərimiz buyurur, Həzrət Əli Aleyhisselamın 7 xüsusiyyəti var.
Çıbın ya hamsı birlikte heçkimde tapılmır. Ya da tapılsa da bu əzəmətdə tapılmır. Həzrət Əl-Əlislam bu xüsusiyyətin ən zirvəsindədir. Əleyküm salam bacım. Buyurur, ilk iman gətirən şəxsdir. Bilirsiniz ilk iman gətirməyin dəyəri nədədir? İlk iman gətirmək budur ki, heç kimin olmadığı yerdə o var idi. Hər kəsin yox dediyi yerdə o var idi. Hər bir hərəkətin başlanısında o liderin yanında ilk iman gətirən çox mühümdür. Çox dəyərlidir. O fədaidir. Heysiyyətindən keçir. Hər kəsi qarşısına alır. İstihsa edirlər, görürlər, baxa olmur. Öhdəsindən gəlmək olmur. Təhdid edirlər, görürlər, öhdəsindən gəlmək olmur. Ölümlə üzləşir. Heç kimin olmadığı yerdə olan şəxs ən dəyərli şəxsdir. Ən qiymətli şəxsdir. Ey Allahın pak mənəviyyətini yayan Peyğəmbərin ən yaxın sevdaşı, qardaşı, dostu və özü ey ümmətin atası. Ey məzlumların və Allah dostlarının rəhbəri. Ey İmam Əli. İnşallah ki, sənin adınla, sənin gözəlliklərinin açılacağı bu söhbətdə bizi öz lütfünlə bəhrələndirərsən. Heç bir şey istəmirik, dünya malından ki, bir şey istəmirik, lazım deyil. Mən şəxsən özümü deyirəm, heç nə lazım deyil. Sadəcə qəlbində zərrə də qədər olsa, bir bizə nəzər olsun inşallah. Sənə layiq ola bilək, sənin yoluna layiq ola bilək. Allahın dostlarından olmuş ola bilək. Üzü ağlardan olmuş ola bilək. İkinci xüsusiyyəti buyurur, Allahın əhdinə ən vəfalı şəxslərdən biridir. Allahın əhd peymanı nədir? Allahın əhd peymanı onun qoyduğu dəyərlərdir. Əleyküm salam. Onun təyin etdiyi qiymətlərdir. Necə bir ləzzəvahiri gətirər, adamla əhd peyman bağlayar, əmin bilər, ləzzəvahiri gətirər təqdim edən insana. Allah-Taalanın da bizlə bağladığı əhd peyman, insanlıqla bağladığı əhd peyman, bəşər övladı ilə bağladığı əhd peyman, onun ləzzəvahirləri onun dəyərləridir. İlahi dəyərlərdir. Mənəvi dəyərlərdir. Buyurur, o Allahın əhdinin ən gözəl qüsudur. Ən vəfadarıdır. Heç bir əhdə xəyanət eləmədi. Heç bir dəyəri göz ardına vurmadı. Üçüncü qüsudə buyurur, bütün halda, hər bir şəraitdə onun üçün Allahın razılığı ən mühüm bir şeydir. İstər çətin şəraitdə, düşmənlə üzbəüz olduqda, qılıncların altında, xəvaric qılıncların altında. Hətta düşmənini məqlub edərkən, Əmir ibn Əbdəvidi məqlub edərkən, onun anasını təhqir etdi Əmir ibn Əbdəvid. Üzünə tüpürdü, üzü istəyirəm sözümə görə. Ayağa qalxıb getdi, bir müddət sakitləşdirdikdən sonra gəlib onu qətl etdirdi. Dedim, mən öz nəfsimə görə heç bir şey etmək istəmirəm. Allahın razılığı üçün edirəm hər bir şeyi, hər bir halda. Sükutunda da Allahın razılığını gözlədi, qəsəbində də Allahın razılığını gözlədi. Bəlaların içərisində qaldığı zaman ən çətin anlarda da Allahın razılığı üçün sustu. Ən böyük qüdrətə sahib olduğu zaman da Allahın razılığı üçün addım atdı. Yenə sustu. Ədalət, Peyğəmbər buyurur, onun növbəti xüsusiyyətlərindən biridir. Ədalət,
əlinin meyarları ilə buyurur. Çox gözəl cəmə, çox sevərəm bu cəməni. Ədalət əlinin meyarları ilə qurulur. Çünki əlinin meyarları Allahın razılığının meyarlarıdır. Gözəl sözdür, gözəl kəlamdır. Ədalət özü xəzanətlidir Həzrət Əl-Əl-İslamın qarşısında. Buyurur növbəti xüsusiyyəti insanların dərdinə çara bulmaqdır, ürək yandırmaqdır. Qəlbi insanlıq üçün çalışırdı. Bütün insanlıq üçün. Könlündə daim insanların dərdi var idi. Özünü, öz şəxsini mənafələrini heç vaxt fikirləşməzdi. Çünki dünya onun gözündə bir şey deyildi ki. Allahın bəndələrinin hidayətini fikirləşərdi. Başqa bir xüsusiyyətində buyurur, heç kimin arasında Allah dəyərləri Allah Taalanın qoyduğu ləyalət çərçivələrindən başqa bir ayrı seçkilik qoymazdı. Heç bir fərq qoymazdı. İnsanların dərdinə çatmaqdan danışdıq. Bir ev var idi, bilirsinizmi? Dünyada sonradan oldu bu hadisələr. İlk ev ki, tikilmiş Həzrət Əl-Əl-Əsələmin zamanında. Bir xəlifənin xilafəti zamanında tikilmiş. Təsəvvür edin. Qapısı açıq idi. İnsanların hansı necə deyərlər, icra başçısından mı, hansı bir kənd səviyyətindən mi, hansı bir məmurdan mı, validən mi, kimdən mi şikayəti olardısa, gələrdi o qutuya yazıb atardı. Gələrdi qeyd eləyərdi, orada deyərdi. Ona birbaşa Həzrət Əl-Əl-Əsələm özü nəzarət eləyərdi. Əl-Xudud kitabında Məqlizi bunu yazıb. İkinci cilddə, 207-ci səhifədə. İlk dəfə dünyada olan bir hadisə idi bu. Bir xəlifənin xalqla onun dərdləri ilə yaxından maraqlanmağı. Onsuz da xəlifə olduğu zaman adi bir insanlardan fərqlənməzdi. Sadə insanlar kimi yaşayardı. Küçədə, bazarda onu tanımazdılar. Bilməzdi bu xəlifədir. Sadıqa adamlardan mal almazdı. Yəni, bilərdi filan kəs məni tanıyır, mənə görə nəsə bir addım atacaq, ondan almazdı. Tanımayan adamdan gedib alar. Peyğəmbərimiz başqa bir xüsusiyyətində buyurur, Allaha ən yaxın şəxsə. Mənim dostlarım arasında. Necə bir insan bu qədər gözəl ola bilər ki, düşmənləri belə onda eyb tuta bilmədilər. Tutduqları eyvə baxın. Həzrət Əl-Əl-İslam cavandır. Həzrət Əl-Əl-İslam güləriz-dür. Zarafatçıldır. Yəni, tutduqları eyb belə onun dəyərini göstərir. Təvazüsünü göstərir. Gözəl xasiyyətini göstərir. Bilirsiniz nəcədir? Çox maraqlı bir söz var. Kimin dedi yadımdan çıxıb yadıma düşsə deyərəm sizə. Həzrət Əl-Əl-İslamın köməkçilərindən birinin sözüdür. Buyurur ki, Həzrət Əl-Əl-İslam bizim kimi çox adi bir insan idi, adi rəftar eləyirdi. Xəlifə olduğu zamanda. Çox mehriban, zarafatçıl, təvazökar, mötədil, yola verən, yola gedən, insanlara çətin tutmayan bir insan idi işlərində. Amma bizim əlimizdə deyil idi. Elə bil, üstündə biri qılıncdan dayanıb, onun heyətindən təsirlənərdik. Bu, zülm heybəti deyil amma.
Bu bil kesin teşebbür heybeti değil ha. Psikolojide de var bu. Bu sevci heybeti de. Buna diyenler sevgiler. Bir insan o kadar yakışı olan, bir insan o kadar sevgili olan, bir insan o kadar mehabbetli olan, onun heybeti götürer sizi. Onun kaygısının heybetinin altında ezilir insan. Diğer ay Allah, ne ezemeklidi, ne güzeldi. Hele onun ağzının içine bakar. Bir söz desin, canla başına gitsin onu eylesin. Hele onun razılığını gören, hele onun hidayetini doğru yönlendirmeyini isteyen. Siz bakın dünya tarihi Peygamber'in sonunda. Bu kamil insanın terazılık hususiyetidir. Terazılığı saklamak. Onu karşı tarafa hissettirmek. Bu öyle bir hususiyetdir ki, yalnız kamillikleri özünde cemleyen, onu ruhiyle bütünleştiren şahs da görülebilir. Bir mesele de deyim. Öz meclisimizde Hazreti Ali Aleyhisselam meclisidir. Bence Hazreti Ali Aleyhisselam idi ki, güzel hususiyetlere kamillik bahş edilen. Güzel hususiyetler değildi ki Hazreti Ali Aleyhisselam'ı kamilleştirdi. Ne yokuşuyor? Ahlak güzel paltar kimidir? Necə ki bəziləri gelir güzel paltar, gözəlləşər. Bəli. Bir insan güzel ahlaklı olur, gözəlləşər. Ama bazen görürsünüz, güzel paltarı əyninə ciyər biri. Aslında o paltara daha da güzellik qatar. O paltar başkasının üstünde o kadar güzel görünmez. Dəyişiklik yaradar o başkasında. Onlara biraz güzellik qatar. Ama bunun qatdığı kadar qatmaz. Bakarsınız görürsünüz deyirsiniz, aha, bunun endamı, bunun fiziki hususiyetleri, bunun fiziki kuruluşu bu paltara daha da güzellik kattı. Paltanın güzelliği üzerinde. Hazreti Ali Aleyhisselam da böyledi. Ahlak güzelliği Hazreti Ali Aleyhisselam da yüze çıktı. Peygamberimizin terbiyesiyle. Məhz əxlaqı necə deyirlər o zılıb parıldadarsanı parıldadan Həzrət Əli Aleyhisselamda zilvələnməz oldu. Siz bir baxın. Dünya tarixindəki tələbə çalan insanların nümunəsinə baxın Peygamberdən sonra. Baxın. Mervan İbni Həkəm Hazret Ali Aleyhisselam'ın kılıncının altındaydı. Bilirsiniz de Mervan Hazret Ali Aleyhisselam'ın düşmanlarından biriydi. Osman'ın kürekeniydi. Osman'ın ölümünde de onun rolu az değildi. Fitne fesatı başlıydı. Bildin? Mervan korkusundan əsirdi. Üzürxahlıq eləyirdi. Dedi, danışa bilmirdi, dişlerdi, dişlerine dedi. Hazret Ali Aleyhisselam baktı. Üzünü çevirdi, getdi. Heçsini eləmədi. Deyir ki, Allah ibn-i Zübeyir düşmən indi də Mervan. Mervan Tatoxen insanlarından da bilirsiniz də, açıq aşkar. Dedi ki, istemiyorum seni görem. Sadece bu, heç ne demedi. Abdullah İbn-i Zübeyir başını saldı aşağı getirdi. Az Cemal döyüşünde Hazret Ali Aleyhisselam Hazret Ali Aleyhisselam tənliyle baktı. Dedi, ey Seyyid da geçsin demedi, bıraktı gitti. Cemel dövüşünden gelen insanlar, Bəsrə vs. yerden gelen insanlara heç birisini cezalandırmadı. Bir carçı gönderdi, dedi, git bunu carçak. Denen kim meydandan kaçıp təqib olunmayacak. Biz olsak deyirik, aha, fitnənin başını gerer desen, gedek bir görek kimlerdi bunlar.
Haydi gedeye göre hele bunlar Allah'ın imamına karşı çıkıp. Bunlar gedeye göre kimlerdi bunların bu arıza parayı? Zarçı koydu. Dedi denen ki kim meydandan katıp takip olunmayacak. Kim yaralıdır onunla işimiz olmayacak. Kim esir tutulup öldürülmeyeceği bırakılacak. Allah'ını götürüp bizim üzerimize gelmese onunla bizim işimiz olmayacak. Şimdi kim isteyip dedim ki Şiali İran'dan yaralı. Falan halifeyle düşmançılığından yaralı İranlılar. Değiller ya falan halifeyle işgal edildiği için İranlılar bunu yarattılar. Desinler. Ne alakası var ki? Niye mentikli olmak istemirler ki? Bilirsiniz niye? Çünkü bazı insanların güneşe hassasiyeti var. Bazı insanlar karanlık kuşudur. Karanlığı sevir güneşi değil. Yarasa kimi. Aydınlığı sevmez. Çünkü kalbindeki sirkinliklerin aşikar olmasından korkur. Özü vicdanda da cevap verebilir. Korkak insandır. Nurdan korkur. Güzelliği sevmekten korkur. Ha, biz güzelliği seçtik. Aydınlığı seçtik. Biz paşlığı seçtik. Güzel olan çünkü sevilmeye layıktır. Güzel olan her şeyi sevilir. Güzelliği yalnız anlayanlar, ona değer verenler sever. Allah güzeldir, güzelliği sevir. Onun sevgisini de yalnız güzellik sevenler zelbeliyir. Biz onun sevdiği her şeyi sevdik. Gözümüzün önünde, göz kabağında güneşi yak filtresine aşık olmalıdır. Bu kim hesap atmak isteyirse özü biler. Beyin yadda sakın ola değilim. Sizlerim derim, hemşe demişe. Unutmağa daha çok enerji sərf edir. Yani unutmak yadda saklamaktan çetin dersinin de. Ama bilmirəm ne için bazıları bu kadar yaxşılıqları, güzellikleri sadece unutabilir. Bu kadar rahatça unutabilir. Benim için təccüblüdür. Bəzən biz de ne için sevdiğimizi unutabilir ya. Ehtiyatlı olun. Bəzən sevgimizin təəssüf ve tərəfkeşlik siması daha da qabara bilər ha. Ehtiyatlı olun. Ama biz anlamalıyıq ki, güzelliği ve değeri sevdiğimiz için Hazreti Ali'ni sevirik. Gəlin bir cəhə hatırlayaq. Görək, biz güzelliği niye sevirik? Ve bu güzellik Hazreti Ali Aleyhisselam'ın simasında necə təcəllidir? Ne güzeldir bir insanın, bir imamın bütün güzelliği özünde cəm eləməsi. Bütün güzelliğe sahip olması. Ve bir şəxsin, bir grupun, bir milletin, bir ümmetin bunu dərk eləmək. Sifeyn döyüşündə dünyanın ən cahil, ən nadan, ən heç bir dəyərə malik olmayan insanları Sifeyn döyüşündə Hazreti Ali Aleyhisselam'ı getirilməyə gəlmişdilər. Doğrudur. Suyu da bağlamışlar Hazreti Ali Aleyhisselam'ın üzünə. Ama az keçmədi ki Hazreti Ali Aleyhisselam'ın rəylərini öz quşunuyla alabildi. Gəlib dedilər, biz de suyu onların üzerine bağlayaq. Böylelikdə tez olarak qələbə çalmış olarak. Buyurdu, mən heç vaxt onların səviyyəsini enmərəm. Onların etdiyi formada addımla addım atmaram. İnsanlıqdan uzaq addım atmaram. Dəyərlər imamıdır. Gözəlliklər imamı. Doğruluq imamıdır. Düşməninə belə hile etməyən insandır. Yoxsa nə var ki hile etmək? Öz kəlamında buyurduğu kimi. Əgər qərardır hiləgər olan mən insanların ən hiləgəri olaraq. Şəbi deyir ki, Maviyənin yanındaydım. Maviyə
Döndü baktı bana dedi, Şerbi bilirsen ne var? Dedim nedir? Dedim ben o elini ki tanıyorum. Eğer iki ambarı olan, biri samanla dolu ola, biri kızılla dolu ola. İlk növbədə kızılı bağışlayan halda. Sonra saman. Siz bir xəlifə tanıdın mənə ki, bir başçı tanıdın mənə ki, hər gün geçsin dövlət xəzinəsinə, hər gün geçsin Beytülmala. Desin, ey sarı, ey qırmızı, üzülsəm, ey sarı, ey ağ, məndən uzaq dur, git məndən başqasını alat. Yəni, ey qızıl, ey gümüş, məndən uzaq dur. Mən sənin aldatacağın insan deyiləm. Get başqasını aldat. Bir insan ki, baxın, ondan başqa bütün İslam xilafətinə rəhbərliyə edirdi. İki dodağının arasındaydı hər bir şey. Amma baxardın aciz quldan daha aciz idi. Baxardın ondan daha təvazökar idi. Ama eyni zamanda daha yüqarlı ve ədalətliydi. Tərhə Zübeyir kim idi? Tərhə Zübeyir İslam Müslümanlarında yaralan, canını qabağa qoyan insanlar idi. Dünya necə aldandı? Necə gəldilər Osmanı devirdilər, sonra gəldilər əlidən istifadə eləmək istədilər. Necə qəbul eləmədi? Necə gördülər ki, Beytülmal şamını söndürüb, şəxsi şamını yandırdı Həzrət Əli? Orada işlərin bilir. Amma baxırsan ki, adam yetim malı deyir. Əlini bəyənmir. Deyir, ərəbdir. Ərəbdir. Həzrət Əli ərəbdir. Həzrət Əlini İranlılar çıxardı, bir şey ərəbdir çıxardı. Həzrət Əli dəyərdi. Həzrət Əli gözəllikdi. Onun bunun malını hüququnu yiyir. Onun bunun avrını aparır. Amma Həzrət Əli dəyərdir. Təəssüb içində boğulan insan. Alətin içində boğulan insan. Təkcə, baxın, hakimə rüşvəti də olmur, adək. Bəzən rüşvəti alan da günahkar olduğu qədər verən dükkandır. Quran-ı Kerimdə buyurur, Səmmə'unə lil-kizbi əkkəlunə lil-səhd. Nəhət? Əkkəlunə lil-səhd. Gəldilər Peyğəmbərin yanına, dəstərinizdə oxumusuz. Səhd, haram mal. Haram malını istəyirlər, rüşvət versinlər. Hədiyə ünvanında. Çox gözəl bir hadisə var. Həzrət Əli Əleyhissalam deyir, əs gəlir mənim yanıma. Həzrət Əli Əleyhissalamın yanına gəlir. Həzrət Əli Əleyhissalama hədiyə gətirir. Deyir, oturmuşdum Həzrət Əli Əleyhissalama. Deyir, əyləşmişdim, bir də gördüm ki, biri dəmir qabla gəldi mənim yanıma. Dəmir qabın üstündə gətirib də indi Həzrət Əli Əleyhissalama yemək gətirir. Halva gətirib, nə bilim o, yaxşı yeməklərdən gətirib. Həzrət Əli Əleyhissalam dedi ki, bunu mənə niyə gətirmirsən? Bunu mənə zəkat gətirmən, yoxsa üzrəsən bir dəqiqə. Tamam, bunu mənə zəkat gətirmirsən, nə gətirmirsən, sədəqə gətirmirsən. Hər nə gətirsən, biz belə şeylər qəbul eləmirik. Buyurdu, yox, ya Ali, bunu sənə hədiyə gətirmişəm. Nə zəkatdır, nə sədəqədir. Dedi, övladları ölən analar ağlasın sənin halına. Hay yaşayarız. Sən mənə dini yolla, dini cilvə geyindirərək rüşvət gətirmişsən, əlinin gözü dünyadan uzaqdır. Mənim üçün dünyanın ən gözəl naz nimətlərindən daha üstündür. Başını saldı aşağı getdi.
Hazreti Ali Aleyhisselam bir ümmetin rehberiydi. Ümmetin en aciz, en yoksul insanı kimi yaşıyor. Siz bakın bir dene bir insan takip ki bu kadar empati kurmuş olsun insanlarla. Özde naz nimet içerisinde. Bir nefer numune getirin deyin bu belədir. Tam naz nimetin içerisinde olmuş olsun. İmkanı elinde akıl bu kadar ülkelerin halifesi olmuş olsun. Ama ümmetin en zayıfı kimi yaşasın. Ki benim hakkım yoktur. Yaxşı yaşayan. Çünkü ben onları dərk eləməliyəm. Çünkü ben onların en zayıfı kimi olmalıyam ki Allah da Allah benden hesap kitap aparmasın. İbn-i Geys dedi ki Muaviyenin yanında dedim qonaqlarda. Dedi yemeyler getir dedim Muaviye bu kadar yemeyler ki var növbə növ. Mən bunların adlarını bilmirəm. Bunların adları nədir? Muaviye başladı deməyə. Qarınını üzü istəyirəm qarşıya qarşıya. Bu yemeği filandı, o yemeği elədi, bunu en çok sevdiğimdi, o belədi, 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 belədi. Sonra döndü, baxdı mənə, gördü gözlerim. Maviye başladı, ne olur sənə? Dedim, yadıma əli düşdü. Bir gecə əlinin qonağıydı. İftar vaxtı çatdı, əli mənə təklif elədi ki, qal, bu gün mənlə ne bir de gördüm, ağzı bağlı halda yeməkdən. Gəl. Dedi ki, İbn-i Geys, bugün yemek arpadandı. Dedim, ne acaba ağzını bağlamışsınız? Üstündən yiyerler, yoxsa başka bir səbəblə ki, məsələn, zəhərli yiyerlərlə. Dedi, yox. Əslində qorxum budur ki, Hüseyin yemeğe yağdı gələr. Dedim, məcəl yağ yemək, yemeğe yağdı vurma haramdır. Xeyr İbn-i Geys. Adil rəhbərlərə, imamlara vacibdir ki, dolanışıqlarını en imkansız insanlara uygun müəyyənləşdirirlər. Hər ki, fəqirlər də həm yolda çıxmasan, həm də bu adil şəxs bunun cavabını verə bilsin qiyamət günü. Ben Muaviyənin gözünü oxudu, başladı ağlamağa. Dedi, an olsun Allaha ki, əli belədi. Düz deyici. Dedim, bəs onda, niyə belə? Bilirsin. Sevdi, yaxşıdır, gözəldir, niyə belə tərs düşürsən? Qayıdıb dedim, mən elə yaşaya bilmərəm. Mən o meyyarlarla həyat sürə bilmərəm. Bilirsiniz niyə çoxları qəbul eləmirlər? Həzrət Əli Aleyhisselam meyyarın. Həzrət Əli Aleyhisselam deyim. Həzrət Əli Aleyhisselamı sevə bilmərəm. Çünki çətindir. Özlərin cilovlaya bilmirlər. Nəfslərin cilovlaya bilmirlər. Həmin Həzrət Əli Aleyhisselam da buyurur, mən Peyğəmbər vəfat etməmişdən qabaq məni yanına çağırdı, dedi, ey Əba Həsən, əmanəti həm yaxşı əməlli insana, həm də pis əməlli insana qaytar. Çox da olsa, az da olsa fərqi yoxdur. Hətta sənə bir dənə inisiyat da versən əmanətə xəyanət eləmə. Amma bəzilərinin dəyərləri nəyin üzərindədir? Ayrı seçkiliyi salmağın üzərindədir. İstər dini ayrı seçkiliyi salmış olsun, istər milli ayrı seçkiliyi salmış olsun, İstəv ruhanilərin və ayrıskiliyi salmış olsun, bu bunu bəyənməsin. Bu, məsələn, filan qrupdur. O vəsbəkan filan qrupdur. Sonra da gəlsin desin, bir ki, ya Allah, bi aliyyim, bi aliyyim, bi aliyyim. Onun fikri ilə, onun zəhsi ilə, onun baxışı ilə, uyğunlaşmayanı qoyulsun kənara. Sonra gəlsin desin, ya o Ali mənə bir taqa elə. Gel şu şanga, ay Allah, hele hakkına. Allah da değil ki. Buyurur, Allah'a and olsun yetti iklimi
asımanların altında ne varsa bana verirler ki Allah'a itaatsizliğidir. Buna haklı verim. Arpanın kabığını bir tane karışkanın ağzından haksız olarak alıp heç vaxt bu işi görmürüm. Sizin buyurur bu çirkin dünyanız, bu bulanık dünyanız. Bir tane çertikanın ağzında çeynenmiş bitkiden daha değersizdir mənim için. Çünkü bir kalpte ki dünya eşkinden zerre kadar olsa o kalp özgü eşkinde hayanet edilir. O kalp hakiki aşık değil. Allah'a hayanet edilir. Sevgide samimi olacaksan. Hayanet olmayacak. Şerik olmayacak sevgide. Karnı halamla doldursa bir kere hayır olmayacak. Diyesen Allahümme bihakki hazel Kur'an وبحق من أرسلته به وبحق كل مؤمن مدحته فيه وبحق عليهم فلا أحد وأرضنا خجتسن جلدنا بك يا الله بمحمد بعلي خير يوقف خير يوقف كنلدة خيانات var demeydi أجل بكنلدة دنيا varsa. Necə ki, bir kəsin qəlbində xanımından yaxud ərindən başqa birinə məhəbbət varsa, o qəlb xəyanət edir. O qəlb başqa bir qəlbi sındırır. Adını başqa şeylə bəzəməklə deyil, adını başqa bir şeylə qoymaqla deyil. İmam Əleyhisselamın nəzərində buyurur, dünya sevgisinin 8 mərhələli əqbəxtçiliyini deyir. Buyurur, dünya sevgisi bütün xətaların köküdür. Dünya sevgisi bütün günahların başıdır. Niyyət yanlışdır axı. Pozulub niyyət. Dünya qoxulu, maddiyyət qoxuludur. Mənəviyyətlə azdan çoxdan əlaqəsi yoxdur artıq o sevgidə. Buyurur, dünya sevgisi ikinci budur ki, insanı aldadır. İlanın məsəli kimidir, yumuşaq ədəni var. Öldürücü zəhəri daxilindədir. Aldanmış nadən insan ona meyil edir. Aqil insan ondan çəkilər. Aldadır. Demə bir şey, balaca bir şey, bir şey olmaz. Demə şubunla bir şey olmaz. Bir dənə nahaqla bir şey olmaz. Unutmayın ha, dünya sevgisi elə bilməyin ki, 2 kilo qarışıq, 3 kilo soğandır. Dünya sevgisi deyəndə, dünya malı deyəndə, puldan, maldan təkcə söhbət getmir. Dünya sevgisi bizim təkəbbürümüzdür, bizim riyamızdır, bizim həsədimizdir, bizim paxıllığımızdır, bizim acıdilliyimizdir, bizim səhv düşüncələrimizdir. Dünya bağlılığı, dünya iyi verən hər bir düşüncə, hər bir duyğu, hər bir rəftar, hər bir istək dünya sevgisidir. Budur dünya sevgisi. Təkcə 5 manatın sözünü danışmır. Aldadır insanı. Tamaha səbəb olar buyurur üçüncü kəlamında dünya sevgisi. Tamah gətirər, tamahkar həris olar. Bilirsiniz, kiməsə əyilmək də dünyadandır. Kimisə qiblə bilmək də dünyadandır. Şəxsiyyət pərəstliyi də dünyadandır. İstər alim olsun, istər qeyri-alimə şəxsiyyət pərəstliyi eləsə. Adamın baxırsın, kimyası dəyişir. Ha, plan ağa dedi. Haqqıdan bəsməkən dedi, qutardıq su. Düşünmür. Beynin bağlayıb, kilidin beynin. Falan ağa deyibsə, qutardı. Bu da dünya pərəstidir. Bu da şəxsiyyət pərəstidir. Bəziləri görərsən, o xəlifələrin dövründə bütün ömrün varlığını qoyardılar. Bir xəlifə üçün, yaxud bir alim üçün. Həm dünyaların xarab eləyərdilər, həm axirətləri. Pis yollarla, pis işlərə alət olmağına. Bəziləri səsin dəyişər, danışıq tonun dəyişər. Həyatın eləyər, qibləsin eləyər o. O yetkinliyi yaşına çatan bəzi xarici ölkələrdə insanlar olaraq özlərini plan aktivisi oxşadarlar, plan aktivisi oxşadarlar. Baxarı güləri deyir ki, bunlara baxır, başın onun kimi bəziyib.
Güler diğeri hi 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 buna bakın bu oncu mu danışır, oncu mu şalvar giyir, oncu mu köyneği giyir falan cesaba özüm başkalarına benzedi. Ama bakarsan görürsen benzinirsen para benim hayatım ona benziyor. Onun danışığına benziyor. Onun kimi tünd insanım. Onun kimi çobud insanım. Onun kimi gerdar insanım. Onu ne dilerim ben deniyorum. Gibilenemişim özüme de. Sadece olarak o geniş megam deyilebilir mi? Geniş megam deyilemiyorum. Daha küçük megam deyilirim. Üzü istedim. Zariyat gönü. Koşum. Yavaşlayayım. Daha küçük megam deyilirim. Dünya sevgisi insanın Allah'a üsyanına sebep olur. Hazreti Ali Aleyhisselam buyurur. Dördüncü megamda. Dediğim gibi tekebbürü de dünyada insanın. İnatkarlığı da dünyada insanın. Mən kişiye mi hakkım var? Sən kadınsan sana olmaz. Bak bunu demesi de dünyada. Mən böyükəm kışkıra bilərəm. Təhkir eləyə bilərəm. Demesi de dünyada. Mən dindarım sən dinsizsən. Mən səndən üstünəm demesi de dünyada. Mən filan milletlerim, sən bəsməkan filletlensən. Mən filan regionlarım, sən bəsməkan regionlansan deməsi de dünyadır. Dünya sevgisi, 5-ci məqamda buyurulur, ahiret sevgisiyle uyğun gəlməz. Necə ki buyurur, gecə ilə gündüz cəmalası deyil, Allah sevgisiyle dünya sevgisi de cəm olmaz. Və 6-cı məqamda buyurulur, Allah'dan qəflətə səbəb olar. Çünkü dünyanın ayarı odur. Buna göre de dünya insanın gelbine bir taraftan daxil olanda iman öbürsü taraftan çıxar. Çünkü her yerdeki ölçüsüzlük var, değersizlik var. Orada Allah yoktur. Yedinci budur ki, dünya insana haram ləzzetlerinden ne hoş eləyir, gözünü örtər. Ve səkkizinci, sonuncu məhv olan o axır zərbəni vurarlar, salarlar atdan yerə yer. O gələr. Məadı unutmaq. Ölümü unutmaq. İnsanın kimyasını pozar dünya sevgisi. Allah sevgisiyle, paçlıqlara, dəyərlərə, kamilliklere olan sevgisiyle bu dünya sevgisi bir yerde olmaz. Ona göre buyurur Hazreti Ali Aleyhisselam, ben dünyaya 3 defa talak vermişim, geri dönmemen şartıyla. Yani hem xudada hem xurma olması mümkün değil. Sevgi nedir deyim mi? Ve izzetike ve celalike lev kâne rizake fî en uqta'a irban ve uqtala 70 qatla bi eşedde mâ yuktele bi'in nâsu لَكَانَ رِزَاكَ حَبُّ اِلَيْهِ Bir and olsun izzet ve celalına. Hazreti Ali Aleyhisselam buyurur. İlahi and olsun izzet ve celalına. Eğer razılığın bunda olsa ki, bedenin etkisiyle uğransan, en pis katilden 70 kat ağır şekilde öldürülüm. Razı olarak. Çünkü orada senin razılığın var. Her zaman senin razılığını isterim. Razılığım bunda olsa, bırak odunda yanım, yine sana razı istiyorum. Sevgi budur. Buna diyenler hakiki sevgi. Buna diyenler eşk. Buna diyenler bir insan fenafillara çatmasın. Aynı sözde de dünya parası da dünyaya deyirler. Ha. Dünya dolu menfaatlerine, dünya iyi veren duygularına, dünya iyi veren ahlaklarına deyirler. Değmez valla. Kiminsə gözyaşına, kırılmış kalbine senin tekebbürün, gururun, hasedin, gəzəbin, tabi elətdirmek hissin deyim. Haradadır mənim deyənler. Haradadır sinesine döyənler. Hayat bize verilmiş bir qonaqlıqdır. Gəlmişik, kimsə ədəbiyle gələcək o qonaqlıqdan bəhrələnib. O deyənler, necə deyənler, nazlı nazlı yeməyini ədəblə yiyib gedəcək. Kimisi vahşi kimi yapışacak. Elini ayağını batıracak. Her şeyden lelüğün kimi böyle götürüp çekecek. Kabağına yiyip gidecek görmemiş kimi. Bir gün Hazreti Ali Aleyhisselam gəmbərlə gedirdi bazara. O dediğim formada.
Gitti pazara, gördü ki pazarda paltar satırlar. Onu tanıyandan almadı. Gitti onu tanımayandan aldı. İki paltar aldı. Birini 3 dirhem aldı. 2 dirhem aldı. Gönber bülüsüzde Hazreti Aleyhisselam'ın kulluksuydu. 3 dirhemi aldığı paltarı verdi Gönber'e. 2 dirhemi aldığı paltarı özü götürdü. Gönber dedi, ya Ali sen onu giymeye de haklısan. Cemaatle görüşe gidirsen, minbere çıkırsan, herhalde yani dedi yok. Sen cavan olduğun için cavanlara has isteklerim var. Eğer özünü senden kabağa salsam Allah'tan hacalet çekerim. Allah'ın elçisinin böyle buyurduğunu gördüm. Özünüz necə giyinirsinizsə qulluqçularınızı da elə giyindirin. Yediğiniz nimetlerden ona da verin. Görün Allah'ın peygamberi ne buyurur? Özünüz necə giyindirirsinizsə. Ama Hz. Aleyhisselam özündən üstün giyindirdi. Cavanı dərk elədi, cavanı anladı. Çobut, indiki çobut insanlara bu bir dərsdir. Bir örnəkdir. Cavanla aralarında görsen o kadar mesafe koyurlar. O kadar uçurum yaradırlar. Sonra deyirlər ki, ah, bu Allah'ın böyle sözü bakma. O, indiki cavanları el eləmirlər. Neyle başa salacaksan, sofayla başa salacaksan, ya əməllə başa salacaksan, dəyər verməklə başa salacaksan. Hatırladım ki, Hz. Aleyhisselam'ın aldığı, o özünə aldığı İki dirhemli köynəyin qolları uzun idi. Getdi onu kəsdi. Ətəyini də kəsdi uzun idi. Getdi ondan ehtiyaclı insan vaxtı ki verdi. Kəsdiyi köynəyin ətəylərini belə dikmədi. Səliqə ilə kəsmişdi, qaldı elə. Qəmmər dedi, gəl ver onu mən ətəylərini dikim. Dedi, qoy belə qalsın. İnsan ömrü ceyminə bəzək düzək verməkdən daha düz ötüb keçir. İnsanlar bilir ki, bir-birlər nə işlə qırırlar. Bilirsiniz, insanlar bir-birlərin nə işlə lağ eləyirlər, nə işlə təhqir eləyirlər, nə üçün çalışırlar? Evlərinin bəzəkli olması üçün, maşınlarının bəzəkli olması üçün, paltarlarının bəzəkli olması üçün, bəzəkli restoranlarda yemək üçün, bəzəkli xarici ölkələrdə bilgiyə sahib olmaq üçün. İnsanlar bu bəzək düzey üçün bir-birlərini öldürürlər, tutdururlar, zülm eləyirlər, qan içirlər, təhqir eləyirlər, narahat eləyirlər, bir-birlərini istehsal eləyirlər, bir-birlərini müsabiq edirlər. Ha görə kim daha çox bəzək düzeyə sahib olacaq? Bu sevgi üçün, puç sevgi üçün. Amma Hz. Aleyhisselamın sevgisinə baxın, bu puçluqların heç birisi yoxdur. Xəlifə yetimləri yığardı başına, süfrə açardı, gəzərdi məhlə-məhlə gedərdi, aşkarda, gizlində. Elə məhəbbət eləyərdi yetimlərə ki, ən yaxın dostları deyərdi, Ləvədəttu inni kundu yetimə. Ey kəş, mən də bir dənə yetim olaydım o yetimlərin içərisində, mən Hazreti Aleyhisselam o qədər aşk eləyərdi. Ənəl hədi, ənəl məhdi. أنا أبو اليتامى والمساكين والزوج الأراملة وأنا ملجأ كل زعيف ومأمن كل خائف. İnsanlara doğru yol gösterenem. Ben Allah Teala'nın doğru yola hidayet ettiği şahsım. Ben yetimlerin atasıyam. Ben biçarelerin atasıyam. Ben sahipsiz kadınların, ersiz kadınların, köməksiz kadınların sərpərəstiyəm, onların sahibiyəm, onların köməkçisiyəm. Mən zəiflərin pənahkahıyam. Mən zülm görmüşlərin, qorxanların əmin yeriyəm. İnsan qorxar ürəyində, nədənsə qorxar. Bir şeydən narahatçılıq hiss edir. Buyurun, mən onların əmin yeriyəm. Necə ki, vəsiyyətində buyurur, Allah, Allah ilə əytəm. Sizi and verirəm Allah'a, amanlıyor, amanlığı yetimlerden gözünüzü çekmeyin. Bu yetimlere etinasızlığı etmeyin. Onları bir gün, az bir gün tox,
saklamayın. Sizin yanınızda onlara mehabbet göstermediği için, sizin yanınızda onlara nasıl diyorlar, dikkatsizlik ettiği için mahvolup gitmesinler. Allah, Allah fi ciranikum. Aman diye amandır. Komşularınızla yaxşı davranın. Peygamberden eşittim. O kadar dedi ki Peygamber Allah bana komşu hakkında dedi. Elə bildim ki komşu komşudan miras alacak sanki. Sonra gelsin komşu komşuyla qırılma çıksın. Komşu komşunun paxıllığını çeksin. Komşu komşuya acı dillik döksün. Tərəf geçsin. Yirtin malı yesin. Dediğim kimi. Gidip pul verir ki sosyal yardım düzeltsin. Yetim malı yemeydi. Çünkü yetimin gücü yoktu sosyal yardım düzeldi. Mense o bu pul verir bu sosyal yardımı düzeldirikse hakkımız böyle olsa. Karşı tarafı adet elettirdik yetim malı yemeye. Onda şerik. Çünkü o yetime gidip satmayacak. O gözdür kim ona pul verecek. Hakkı olsa bile. Səbrimizi cırırlamadık. Gözledik ki Allah Teala bize merhamet eylesin. Bağışlamadık. Kinleri kalbimizde taşıdık. Gözledik ki Allah bize merhamet eylesin. Güzeşte gitmedik. Gidip kalbi almadık. Gidip təbəssüm yaratmadı. Bize deyilen sözlere göre çok narahat oldu. Bize deyildi. Ooo. Mənə hürmetsiz diyor. Unutmadık. Qabul bağladı yüreğimizde. Sonra elimize əməl dəftərimizi alıp qaça qaça gitti Allah Teala'nın yanına. Bi aliyyim, bi aliyyim, bi aliyyim. Pis zənlərimizi cilavlamadı. Demedik ki, evi yok. Sanchez belki ona göre yani. Dedi, onun məqsədi o idi. Onun məqsədi o idi. İbadətimiz nəyindik? Buyurur, ey Komeyn, uzun uzadı namaz qılan bəzi insanlara aldanma. Elə bir cahil tapanmaz sanki, öz işində ifrata ve səhlənkarlığa varmasın. Necə ki İmam Sadiq aleyhisselam buyururdu, onların göz yaşı sən Allah basın. Təqvanın əsr məhvanı insanın qəlbindədir. Sonra gəlib dedik bir şey ya Allah, bir əliyyim və s. Amandı ya, bu gecə gedib Quranı başımızın üzərinə qoyacaq. Həzrət Əli aleyhisselama müraciət edəcəyik. Etməmişdən qabaq nə gözəl olar ki, Həzrət Əlisi dolu vəhlərindən bir neçəsini yerinə yetirək. Kimdən narahatsız? Kim sizin qəlbinizə qırıb? Bağışlayın. O biçəni deməmişdən, o biəliyini deməmişdən qabaq qəlbinizə bağışlayın. Deyin, mən bu gecə bağışladım. Keçdim günahını. O biçəni deməmişdən, biəliyini deməmişdən qabaq kimin qəlbini qırmışsınız? Zəng eləyin, mesaj atın, zarafatlaşın. Bir sözlə bir cür ürəyində bir məhəbbət yaradın, bir sevgi yaradın. Kimdən küsürsünüz? Mən demişim, o küsürlər iki cürdür. Biri var, qayıdıb adamı sövürəcək yenə. Biri də var ki, insandır da həyatında səhv eləyir. İnsan həyatında bəzən səhvlər bıraxır, sonra onu düzəldir. İslah olması insanlar var. Onlardan söhbət gedir. Yol açın. Üzrü üçün şərait yadın. Hökuman deyir ki, üzr istəyir sizdən. Siz adımı atın, bu adımıza cavab versin. Amandır, gedin bir qəlb sevindirin. Bir Allahdan başqa heç kimi olmayanları yadınıza salın. Ən zəiflər, İmam Əli Əlisəlam buyurardı, amandır zəiflərinizi tapdamayın, zəiflərinizdən necə deyərlər? Gözünüzü örtməyin. Zəiflər yanınıza salın. Amandır.
için. Bir makam için. Sırpın seydi Hazreti Aleyhisselam sırpın aldı. 25 isyan verildi. Bazen neçə deyim? O insanlara en büyük zarar vuran, o menevi zarar vuran məqamı unutar. Muhakimə. Qalbimizdeki muhakimələr. Deyin ay Allah. Ya Ali. Mən bundan sonra ilkin muhakimə etməyəcəm. Hazır məhkəmə qoymayacağım. Mən bundan sonra xoş niyyətli olacağım. İnsanların eybini örtmək istəyəcəm. Sən də Allahdan istə ki, mənim eyblərimi örtsün. Qiyamət günü məni bağışlasın. İnsanların ölçü ilə getməyəcəm qabağa. Bu belə olmalıdır, salın niyə belə olmadı? Belə deməyəcəm. Bağışlamaqla gedəcəm qabağa. Mərhəmətlə gedəcəm qabağa. Bir Aliyin dememişten qaba o kalbimizdeki təəssübləri qoyaq kənara. Her birimizin kalbinde ne təəssüb var onu qoyaq kənara. İstər dindarlıq təəssübü olmuş olsun. İstər hansısa bir ruhaninin arxasında oturup o bir ruhanini acılamaq təəssübü olsun. Paç-paç insanlara, dini gözəl yayan insanlara öz ağrından, öz həyatından, öz elmindən bəhrə qoyan insanlar haqqında oturub, qulb düzəldib, şayələr yayıb, nəsə söz deməkdən, qarışqanı dəvə eləməkdən əl çəkməyi qarşımıza məqsəd qoyaq. Zəhniyyəti parça-parça bölməkdən millətlərə, qohumlara, dostlara, məcid uşaqlarına, qeyri-məcid uşaqlarına, saqqalliya, qeyri-saqqalliya, qadına, kişiyə, qeyrətliyə, qeyri-qeyrətliyə, nə bilim, nəyə bölməklərdən gözümüzü yumaq. Pis, əgər pisdirsə, hər kəsdən pisdir. Yaxşı, əgər yaxşıdırsa, hər kəsdən yaxşıdır. Deyiş ki, yaxşıdır, bunu ən zalim adam deyiləsə, yaxşıdır. Ən mömin adam deyiləsə, yaxşıdır. Deyiş ki, pisdir. Bunu ən zalim adam deyiləsə, pisdir. Ən mömin adam deyiləsə, pisdir. Əbu İshaq deyir, Beytulmaldan pay ayrılmışdı, böyük Həzrət Əl-Əl-Əsəlam. İki dənə qadın birdən gəldi. Biri ərəb idi, biri qeyrək. Həzrət Əl-Əl-Əsəlam hər birinə 15 dirhəm, 6 kisə arpa verdi. Ərəb olan qadın etiraz elədi. Mən ərəbəm, bu başqa millətdəndir. Bu necə ola bilər bizə eyni formada pay ayırırsa? Həzrət Əl-Əl-Əsəlam buyurdu, Allaha and olsun, mənim üçün İsmail övladı ilə İshaq övladının arasında heç bir fərqi yoxdur. Yəni, Yahudi, yaxud ərəblər mənim üçün fərqi yoxdur. Hər kəsin dəyəri onun əməlinə bağlıdır. Necə ki, buyurmuşdu Yahudi qadının qolbağını ayağından çıxardanda, müsəlman qadını da elə eyni zamanda baş vermişdi. Buyurdu, fələv ənnəmrə muslimə mədə min bə'də həzə əsəfə mə kənə bihi məlumə. Əgər bir dənə müsəlman ki, bunu eşidib, xəcalətindən ölsə, onu qıram. Zülüm olunubsa, hər kəm olunub. Nəhcül Bəlağədə buyurur, Kəli İmam Əli Əleyhisselamın gözəl bir kələmə var. Bunu oxuyum, bitirərəm, çox yormayım sizi. Kənəli fīmə məvə əxun tillə buyurur Həzrət Əli Əleyhisselam. Deyir, mənim üçün mənim bir dənə qardaşım var idi, dini qardaş. Allah yolunda bir qardaşım var idi. Və kənə yu'zimuhu fī ayni. O mənim gözümdə çox böyük idi. Çox böyük idi. Çox əzəmətli idi gözümdə. Niyə? Siğəru niyə? Çünki dünya onun gözündə çox kiçik idi. Tərcümə eləyəndə deyirlər, dünyanın haramları onun gözündə kiçik idi. Yox, dünyanın halalları belə gözündə kiçik idi. Necə ki, Həzrət Əl-Əl-Əsələm öz haqqımı keçdi. Çox kiçik idi. Və kənə xəricəm min sultani
Bak, güzelliklerinden biri buydu. Hazreti Ali Aleyhisselam buyurdu. Bir o kardeşimin güzelliklerinden biri buydu. Karınkulu değildi. Karnına kulluk eleyen adam değildi. Defelerle demişim. Bir insana bakarsan insanları evine göre ölçüler. Andola Allah'a. Ben insanlar çok görmüşüm. Andola Allah'a. Dindarını da görmüşüm, dinsizini de görmüşüm. Dindarını çok görmüşüm. Adamları evine göre değerlendirir. Şimdi ötebeleyin. Bir zaman birinci fişi budur. Vay on kızınla bak. Ay on sırgasına bak. Ay on kulbağın gördüğün. Ay on maşının gördüğün. Cehimine göre değerlendirir insanlar. Demeyi yoktu bu. Var. Bilirsiniz insan hatan aldanlığın biler. Tamam. Oturun bir dönem mecliste. Oturduğunuz zaman cemiyetin en sayılmayan bir tane adamı. Çirkin, ne bileyim zırh paltarın içerisinde gelsin otursun sizin yanınızda. Gelsin sizinle böyle kızarlaştın, görüşsün, öpüşsün, otursun sizin yanınızda. Hamı da size baksın istihsanen. Ki bu nerede de? Özünüzü nece hissedeceksiniz? Onu kaşığı kucaklayabileceksiniz. Kalbinizde bir sevinç olacak ki ay Allah sana şükür. Bu adam geldi taktı benimle bir yerde oturdu benimle kucaklaştı. Kim mene penah getirdi? Mene emin bildi? Ben onu lağ eləməyəcəm diye özümü çekmeyeceğim diye özümü kiçik bilmeyeceğim diye geldi oturdu benim yanımda. Görün bu his sizin kalbinizde yaranacak ya yok. O size o gözleriyle bakanlar var ha. O kadar istihzaları var ha. Onlar size tesir edecek zerre kadar da olsa ya yok. O gözlerime için doğukunu ve وَاِنْ يَكَدُ الَّذ۪ينَ كَفَرُوا لَيْزْلُقُونَكَ بِأَبْسَارِهِمْ لَمَّا سَمِنْ زِكْرَ وَيَقُولُونَ اِنَّهُ لَمَجْنُونَ Təqribən belə bir ayetler gəsək okumamıza. Deyir, az kalmıştı gözleriyle bakına, gözlerim çıksın kellelerinden, bərəssinler gözlerim. Gözlerime ile hiçbir əlaqası yok diye bunu. Peygamber ayetleri okuyanda gözleriyle təzik edirlər. Bir istihsiyle, bir əhsabla, bir ilağla Peygamber'e. Deyirdiler, bu dəlidir, bunun başına hava gəlir, deyirdiler, nəuz billah. Allahümme salli ala Muhammed ve ala Muhammed. Görün necə hiss edəcəksiniz özünüzü. Ne hiss keçirəcəksiniz. Onda bilərsiniz ki, həqiqətən dünya sizləndi yayıyor. Allah'ın değerleri sizləndi yayıyor. Əgər heç bir hiss keçirmezsiniz, sevinərsinizsə ki, Allah'a şükür bu mənə özünə pənah tapdı bu qədər cəmiyyətin içərisində. Gəldi mənə sığındı, gelin qəşək bir əliyinizi oxuyun. Deyim ki, ya Allah. Buyurur, karınqulu deyildi. Fələ yəştəhi, mələ yəcid. Əl tapmadığı bir şey üçün iştahalı deyildi. Yine elə arzulamır ki, hə, o da benim oluydu. Hələ bir şey falan şey olsaydı ne olardı? Hemen şeyde çöş benim oluydu. Və lə yiksiru isə vəcədə. Tapdığı şeylerde de dağın çıxartmazdı, daha çox istəməzdi. Daha israf eləməzdi. Öz sevdiği din kardeşi haqqında deyir. Sabahları gitsək qiyamət günü istəsək Həzrət Əli Əleyhissalamın din kardeşi ola, ya Həzrət Əli Əleyhissalamın nəzərində ola, bu xüsusiyyətlərə baxın, deyir, mənim belə bir din kardeşim var idi. Və kənə əksərə dəhrihi səmitə. Çox vaxt susardı. Gəsək, düşünmədən danışmazdı. Və sabah. Fəin qalə bəzzəl qailin. Amma danışsaydı, hamıdan yaxşı sözlər danışardı, hamıdan yaxşı danışardı. Məqsəd budur. Yaxşını artıqdan getmir söhbət. Söhbət yaxşı, gözəl sözlərdən gedir. Müdrik sözlərdən gedir. Xeyrxah sözlərdən gedir. Yaxşılıqları danışmaqdan gedir. Və nədə qəlilə səilin. Və onun danışıqları o susuz insanlara su vermək kimi idi. Yəni,
onların susuzluğunu yatızdırardı. Dertlerine derman olardı. Manevi cihetten olan inkişaf ediyordu. İhtiyaclarını təmin ediyordu manevi cihetten o danışıq. Sakitleştiler. وَكَانَ زَعِيفًا مُسْتَزَعَفًا Baksaydı dedi ki aylık. Cami yoktu, zayıftı. Nedir bu? Bu təkcə maddi cihetten, fiziki cihetten demiri arıqdı. Mümkün bir kök olan. Yok onu demir. Bir iddiasız insan idi. Gözə soğan deyildi özünü. Özünü tərifleyen deyildi. Bəzən görürsən başkaları pis deyir ki insan özünü, özü çıxsın ortaya. Öz tərifi çıxsın ortaya. Ama ciddi bir mesele şirk miydi? Ne mesele? Dəyinə götürüp küçüğe çıkıp kışkırmakta yok. El tutmakta, yol göstermekte, kimin sabrını ötmekte. Yaxşılıqlarda, yaxşı işlerde. Birini biriyle barıştırmakta. Ne idi? Şirk miydi? Şücaatliydi. Azarıqlı bir insan idi. Deyirdin, hiç bu iş bu adamdan bu bazı çıkmaz. Bu adam bu işi görmüş gibi olmuş. Allah ne geçen gidiyordu. Ve sinli vadi. Böyle şeylerde çevik idi, cəld idi ilan kimi. Pislikler. Lerde yudli ve hüccetin hatta yetiye vaziyen. Ben muhakimesi yok idi. İlkin muhakimesi yok idi. Düzgün muhakimeydi. وَكَانَ لَا يَلُومُ أَحَدًا عَلَى مَا يَجِدُ الْعُزْرَ فِي مِسْلِهِ حَتَّى يَسْمَعَ تَزَرَى حَتَّى يَسْمَعَ تَزَرَى Biri gelirdi. Tamam. Birinin bir üzrü var idi, bunu incitmişti. Onu tanımamadan üzrünü kabul ediyordu. Geniş yüreğli insan idi. İnsanlara səhv şansı verirdi. İnsan səhv ya. وَكَانَ لَا يَشْكُوا وَجَعَنْ اِلَّا عِنْدَ بُرِهِ Ağrıdan, narahatçılıqdan şikayet eləməzdi. Deyincən değildi. Elə her şeye etiraz eləsin, her şeye şikayet eləsin. Ha, rahatlığa çıxandan sonra o problem həll olandan sonra deyirdi ki, hə, mənim belə bir problemim vardı. Allah'a şükürünü həll elədi. وَكَانَ يَقُولُ مَا يَفْعَلُوا وَلَا يَقُولُ مَا لَا يَفْعَلُ Vay bizim halımıza. Əməl elədiyin deyirdi. Əməl eləmədiyin deməzdi. Necə deyirlər? Öz gözündə tiri görüb, görməyib, başqalarının gözündə qıl axtarmazdı, tük axtarmazdı. Dostunun xüsusiyyətlərində ilə, qardaşının xüsusiyyətlərində Cəddərin deyir Həzrətlərin İslam. وَكَانَ اِذَا غَلِبَ عَلَى الْمِ لَمْ يُغْلَبَ عَلَى السُّكُوتِ Əgər necə deyirlər danışmaqda gələrdilər buna deyərdilər ki elə deyil, belədir, belədir suçutla özünü məğlub haqqı deyərdi, doğrunu deyərdi yağının yanılmazdı. Göz bərəldənlərin yanında olmazdı. وَكَانَ عَلَى مَنْ يَسْمَعُوا اَحْرَسَ مِنْهُ عَلَى اَنْ يَتَكَلَّ Amma eyni halda eşitməyə, örgənməyə açıq insan idi. Tənqidə açıq insan idi. Məsləhətə açıq insan idi. Həris idi daha çox. Danışmaqdan daha çox eşitmək həris idi. وَكَانَ اِذَا بَدَهَهُ اَمْرَانِ Yenzaru ayyuhuma aqrabu ila al-hawa fayukhalifuhu. İndi iki tane yolda, yani iki seçim karşısında kalardı. Sonra diyor, bitirirəm. İki seçim karşısında kalardı. Diyardı, ay Allah, bunların hansını seçimlə? Baxardı, görərdi, hansı nəfsinə, zəkkilərinə, hansı o şəhvətinə, Hansı o qəzəbinə, kinlə, mənafiqlərinə cavab verir, o onu həvəsləndirir, məni seç, məni seç, məni seç, onunla müxalifət edir, onu seçməzdi. Fə aləykum bi həzihil xələyiq, fə
فألزموها فتنافسوا فيها فإن لم تستطيعوها فاعلموا أن أخس القليل خير من ترك الكثير. Ne kadar kazanırsızsa bu güzel ahlaklardan daha çok hale getirin. Bunun için birbirinizle rekabet edin güzel ahlakları hale getirmek için. Yarışın. Ama hamısını hale getirin de bilmezsiniz. Hiç olmazsa tam bırakmayın. Bunun bazı hisselerini hale getirmiş ol. Eğer Hazreti Aleyhisselam'ın bu din kardeşi hakkında dediği ki benim böyle bir din kardeşim var idi, onun hakkında dediklerine dikkat etsek ve çalışsak bu hususiyetleri özümüzde cemlesek, doğrudan da Hz. Aleyhisselam'ın fəxr elədiyi insanlardan olarak. Necə ki Allah Teala buyurur, benim dostlarımın imamıdır. Hz. Aleyhisselam'ın din kardeşlerinden olmuş olarak. Bəzilər deyir, Əbu Zər üçün deyib. Amma ən məşhur söz budur ki, Həzrət Əl-Əl-İslam bunu Müsəl ünvanında deyib. Kim mənim din qardaşım olmaq istəyirsə budur. Ən gözəl xüsusiyyətləri birləşdirib, belə bir şəxslə qardaş olmaq istədiyini bəyan edib. Allahın verirəm öz izzəti cəlalına, bu günün xətrinə, nə xətalarımız varsa, onu bizə başa salsın. Bizde onu değişmeye heves oyatsın. Bizde onu değişmeye gelip versin, güc versin. Sonra bizim hatalarımızdan geçsin. Bizi Hazreti Ali Aleyhisselam'ın o arzuladığı kardeşlerden eylesin. Bizi Allah'ın dostlarının iman karşısında üzü qara eylemesin. Amin. Ya Rabbil Alemin. Her birinizi uzun Allah'a tapşırıram. İştirakınız için öz teşekkürümü, minnettarlığımı bildiririm.